Salavat gönderir. Allahumma salli ala Muhammed ve ali Muhammed. Deməli elimdə olan bizim ən qədim təfsir kitablarımızdandır. Deməli Təfsirul Əyyaş. Həmin bu alim 320-ci ildə vəfat edib hicrətdir. Yəni bizdən 1100 ilədə öncə qabaqcadan yaşayıb və bir məlumat da verim ki, həmin bu alim Səmərqənddən. Yəni Səmərqənddən olan ən böyük şia. Yəni adətən ərəbdir, sonra belə deyək, reydi filan da oradan buradan, amma bu tərəfliyidən bir alim demək olar ki, alim çox olur, amma sözün desin, böyük alimlər yetişdirsin, o Şeyxil Əyyaşi, Səmərqənddən. Onun təfsir kitabı var, belə deyək də bizim qədim əlimizə indi gəlib çatan üç təfsirimiz var da, qədimliyinə görə. Bir, Təfsir-i Ummidi, Fırat-ı Kufidi, bir də Təfsir-i Əyyaşi. Bu üç təfsir qədimliyi ilə seçilir. Başqa təfsirlər də var, Burhan var, Nur-i Səqəleyn var, filan var. Onlar da qədimdir, amma bu üç təfsirin qədimliyində deyil. Yəni 1200 il, 1100 il bundan öncəyə təsadüf eləmir. Həmən o qədim kitabdan o şəxslər ki, bacarmır, oruc tutmağı bacarmır. Onlar kimdir? Taqəti yoxdur. Deməli, Muhammed ibn Muslim nəql edir İmam Baqir əleyhissalamdan وَعَلَى الَّذ۪ينَ يُتِيدُونَهُ فِدْيَةُ تَعَامُ مِسْكِينَ Nə deməkdir? İmam buyurdu, قَالَ الشَّيْخِ الْكَبِيرِ الَّذ۪ي وَالَّذ۪ي يَأْخُدُهُ عُتَاشِ Bu hədisdə Muhammed ibn Müslim imamdan iki nəfərin əlindir. Buyurur, Şeyxil Kəbir, böyük şeyx. Şeyxin mənası ərəb dilində yaşlı, ahıl, qoca deməkdir. Yəni, insan yaşlaşır, yəni elə bir yaşdadır ki, bu adam susuz və az qalmağa taqəti yoxdur. Deməli, bu adam nə edəcək? Hər gün üçün fidyə verəcək. Əgər varsa, yoxdursa istiğfar eləyəcək, onun boynundan bu əməl nə edəcək? Düşəcək. Bu bir. İkincisi, vəllədi yaxuduhul rütaş. Rütaş, belə deyək də, ərəb dilində məhşur mənası budur ki, heyvanı tutan və yaxud heyvanın mübtəla olduğu susuzluq xəstəliyi. Yəni, su içdiyicə doymur, su içdiyicə doymur. Elə bir su içir, daha da susuyur. Belə bir xəstəliyə deyirlər, rütaş. Və ya burada susuzluq, bu mənası da var. Susuzluğa, şiddətli susuzluğa, insanın bədənindəki susuzluq yaranır, ona deyirlər, rütaş. Hər mənada olursa olsun, imam buyurur ki, o şəxs ki, şiddətli susuzluğu, belə deyirlə, dözə bilmir susuzluğa, tab gətirə bilmir, bu adam da neynəməyəcək, oruc tutmayacaq. Deməli, bacarmır, tab gətirmir, taqəti yoxdur. Bu hədisdə neçə nəfər qeyd olundu? Yaşlı insan, istər kişi olsun, istər qadın olsun. İndi o özü təyin edəcək də, məsələn, tab gətirə bilmir. Bu hissi yaşadısa, oruc tutmayacaq, fidyə verəcək. 750 qramlıq qida elə bir miskinə verəcək. Və yaxud da susuzluğa tab gətirə bilmir. Burada yaş söhbəti yoxdur. Bu məsələdə nədir? Yaş söhbəti yoxdur. Həddi buluqdan hara qədər olursa olsun. Məsələn, 20 yaşında cavandır, susuzluğa tab gətirə bilmir. Onu özü təyin edir ki, mən qala bilmirəm artıq, ürəyim gedir və yaxud əlim əyəm əsir yıxılacam indi. Belə bir hal yaranırsa, bu adam orucunu nə edəcək? Açacaq, heç bir günahı yoxdur. Orucun əvəzinə keçəcək nəyə? Fidiyə verilir. Fidiyə də 750 qramdan ibarət olan qidadır. Bu iki nəfər. Gəlir digər bir hədisə, İmam Cəhər Sadiq əleyhissalam bu dəfə Rufaə nəql edir.
وَعَلَى الَّذ۪ينَ يُطِقُونَهُ فِدْيَةً Ta'am miskin. Bu ayeti getirir ve imamdan soruşur çoğu tab getirmeyen, taketi getirmeyen, bacarmayan o kimdir? İmam Cafer Sadık Aleyhisselam buyurur اَلْمَرْأَةُ تَخَافُ عَلَى وَلَدِهَا O kadın ki evladı için korkur. Şimdi o kadın ki evladı için korkur bu iki hisseye bölünür. Bir, bardar kadına deyilir, bətnində taşıdığı uşağa və yaxud da süd verən. Ya süd verən qadındır, ya da ki bardar bir xanımdır. Əgər bu xanımın oruc tutması onun uşağına zərər verəcəksə, bu qadın orucdan nədir? Azaddır. Yaşı olsun 20, 25, 30, 40, neçə olur olsun. Yaş əhəmiyyət kəsbələr. Mövzu qadındır və onun uşağıdır. Əgər oruç tutmaq uşağın ziyan olmasına və yaxud inkişafının qarşısını alacaqsa, bir neçə həkimə gedir, həkim deyir ki, xan, sən yeməsin, içməsin, uşağın inkişafı dayanacaq, bir gün deyil, iki gün deyil, bir aya bu uşaq nə olacaq? Məhv olacaq. Sən gərək yiyib içəsən. Əgər ixtisas əhlinin rəyindən sonra bir neçə ixtisas əhli qərar versə ki, sənin ac və susuz qalmağın uşağın həyatına təhlükə yaradır və yaxud ziyan olacağına, düşəcəyinə səbəb olacaq, üçün dərman atmalıdır, filan eləməlidir ki, məsələn, uşaq normal qalsın və böyüsün. Elə olan halda bu qadın orucunu tərk edir, fidyə verir, 750 qramlıq qida təqdim edir miskinə və oruc tutmur. Və yaxud da ki, dünyaya uşaq gəlir, sağ salamatdır, Allah saxlasın, Allah qorusun, Allah xoşbəxt eləsin. Burada süd məsələsi var. Əgər bu xanım qidalanmasa, yeməsə, içməsə, bu qadının südü nə olacaq? Quruyacaq. Və süd yeməyən uşaq da nədir? Zərər çəkəcək. Əgər belə bir hal varsa, yenə də qadına oruç tutmaq olmaz. Bu qadın Ramazan ayına oruc olmayacaq və Ramazan ayının hər gün için fidyəsini çıxaracaq və Allaha tövbəsini eləyəcək. Bu, o şəxslər ki, bacar. Bu kitabdan